Vəziyyət olduğu kimidir. Ekofəallarımız yerindədir, heç yana tərpənməyiblər. Əksinə sayıları artmaqda davam edir. Əllərində transparantlar, Azərbaycan bayrağı, müxtəlif şuarları səsləndirə öz etirazlarını bildirirlər. Burada dəyişən bir şey yəqin ki, özünüzdə kadrlarda gördünüz. Bu zolağdır. Bu zolağın eynisi sülh məramlılar tərəfdən də var. Bu dəmirlərin əks tərəfində. Bu zolağı da burada qoymaqda məqsəd məhz təhlükəsizlik tədbirləri ilə əlaqəlidir ki, provokasiya və hər hansısa bir təxribatlar olmasın, istər sülh məramlılara tərəf, istərsə də sülh məramlılardan bizim ekofəallara tərəf. Və eşitdiyimiz kimi yenə də şuarlar səslənir və əldə etdiyimiz məlumata görə ekofəallar yerindən heç yana tərpənən deyillər.